Salam aleykum. Bu günlərin ümumi olaraq bəzi şeyləri anlatmaq istəyirəm. Tibb Universiteti haqqında. Tibb Universiteti bildiyiniz kimi 6 illik olan universiteti və mən də 6-cı kursam. Bu il bitir inşallah. Və ondan sonra rezidenturaya hazırlaşıram. İnşallah siz də dua edin. Rezidentura imtahanı özü, yəni iki mərhələli olan imtahandır. Birinci mərhələdə 40 balı keçmək lazımdır minimum olaraq. İkinci mərhələdə isə minimum 50 balı keçmək lazımdır ki, rezidenturada hər hansısa bir ixtisas seçiminə gedə biləsən. Mən özüm Almaniyaya hazırlaşıram, lakin bununla bərabər burada da rezidenturanı verib Almaniyaya gedənə qədər burada rezidenturanı davam elətdirmə niyyətim var. Rezidentura imtahanında onun üçün də burada vermək lazımdır yəni. Almaniyada qədər ağır deyil, amma burada da müəyyən öhdəliklər düşür insan üstünə. Bu şəkildə bunları paylaşmaq istədim sizinlə. Təşəkkürlər, sağ olun.